Gəldim, ey dəyərli izləyicilər. Nə var, nə yox, necəsiz? Bu paylaşımda Almaniya mətbəxindən brot çəmişirəcəyik. 2 həftəyə Bakıya getmişdim deyə yemək videolarına ara vermişdim. Amma qaldığımız yerdən davam edirik. Xəmir qarışdırmaqdan heç xoşum gəlmir. Şayzın. Nədənsə isti oldu. Niyə görə uzun qol giymişəm? Yeməyi düzəldəndə qolumun tüklərinə çataşmasınlar deyə. Elə bir kəmin kommentləri yazanlar restoranın baş masasında oturub deyir mənə yemək gətir. Onlara belə lazımdır. Nəysə, istifadə etmədiyimiz paltarımızla xəmiri bağlayıb dincəlməyə qoyduq. Siz gedə bilərsiniz, təşəkkürlər. Xəmirimiz 1 saat yarımdan sonra gəlir. Gəl də dayı. Katanamızı çıxardıb xəmiri pizza şəklində bölürük. Bu arada ev yoldaşlarım mənim kimi qəribədir. Baxın. Çağın üstünün adını yazıb. Nə bilim valla. Bu videonu izləyirsənsə, bugündən səni evimizin mühacibat işlərini ayırıram, Murat. Xəmirimizi 8 gündə böldürük, sonra isə... Mən də qəribəyəm. Daha sonra bu şəkildə yayıb, altına qavda pendiri qoyuruq, üstünə isə zalami. Kənarlarını belə örtürük və daha sonra isə belə pükürük, siqaret kimi. Bu buydu siqaret olar. Digər 7 gündən də eyni şəkildə yayırıq, sonra qavda pendirlərimizi, yəni zalamilərimizi eyni şəkildə qoyub bükürük. Daha sonra hazırladıqlarımızı yumurtaya və çörək tozuna batırırıq. Broçenlərimizin üzərinə xət atırıq, bu həm gözəl görsənir, həm də ki içi pişsin deyə. Bu qədər. Və qarşınızda mükəmməl bir broçen zalami. Burada suram səslərə qulaq asın. Evdəki uşaqları çağırım, gəlsinlər, yesinlər.